Siz elə bilirdiniz ki, ağsaqqalları unutmuşam mən. Ağsaqqal Şəkidən gəlmişdi. Mənim 60 yaşım var, 30 ildən çoxdur ki, saçım tökülüb. Məni 30 il əvvələ qaytara bilərsən, dedi. Səbirli olun, bu videonu hal-hazırda izləyən dəyərli insan sonda öz fikrini, yəni neçə yaş cavanlaşdığınızı rəydə yazacaq dedim. Videolara baxanda heç nə bilinmir, qüsursuzdur. Amma birdən canlı baxanda bilinər deyə tərəddüd edirdim. 1 saatdır buradayam, 10 nəfərdən çox insan görmüşəm. Mən elə bilirdim onlar öz saçlarını kəstirməyə gəliblər. Sən demə protez saç imiş, heç öz saçlarından fərqlənmirdi. Saçın küləkdə zərbə qopub düşmək ehtimalı var. Hə, neynirsən? Başım çıxdı. Hə, birdən çıxa bilməz. Mən Şəkidə yaşayıram. Hər dəfə Şəkidən Bakıya gəlib getmək mənə əziyyət olacaq, dedi. Mən özümə rəva bilmədiyimi, müştərilərimə də bilmirəm. Sizə baxımı öyrədəcəm. Ölkədə rəsmi təmsilçi olduğumuza görə qulluq vasitələrini də ən ucuz bizdən alıb, özünüz evdə, yəni Şəkidə edəcəksiniz, dedim. Düzdür, saçımda ağazı idi, amma eyni ilə 30 il öncə saçım belə idi. Mənim saçım yaxşıdır, sizin saçınız? Mənim saçım yaxşıdır. Mənimki daha qəşəngdir. 240 manata 30 il cavanlaşacağımı bilsəydim, bu qədər gözləməzdim, deyirdi ağsaqqal.